Vətən müharibəsi şəhidləri İmamverdiyev Elnur Vəfadaroğlunun, Əliyev Ziyadxan İbrahimoğlunun və Eyvazov Əbdülhəsən Balaşoğlunun adına inşa olunmuş Ehsan Bulağının açılışı olub. Bulaq rayonun Quşlar kənd Ümumi Orta Məktəbinin rəhbərliyinin təşəbbüsü və təşkilatçılığı ilə Quşlar kənd Ümumi Orta Məktəbin qarşısında inşa olunub. Tədbirdən öncə şəhidlərin məzarları ziyarət olundu, ruhlarına dualar oxundu və ehsan süfrələri açıldı. Bulağın açılışında Kürdəmir rayon icra hakimiyyətinin, təhsil şöbəsinin, rayon ictimaiyyətinin nümayəndələri, şəhid ailələri, məktəblilər və kənd cəmaatı iştirak etdilər. Çıxış edənlər şəhidlərin necə mərd, cəsur, el obaya bağlı olduqlarını dilə gətirdilər. Məktəblərin ifasında vətənpərvərlik mövzusunda şeirlər və müxtəlif kompozisiyalar ifa olundu. Qeyd olundu ki, bu kimi tədbirlərin keçirilməsi, eləcə də şəhidlərin xatirəsinin əbədiləşdirilməsi gənc nəslə vətənpərvərlik hissinin oyanmasına səbəb olur. Təbii ki, bu gün mən qürurluyam. Baxmayaraq ki, övladım şəhid olub. Elə şəhidlik adının özü bir qürur deməkdir. Və bugün şəhidlərimizə verilən qiymətlər biz şəhid analarının qəlbində təbii ki, bizə mənəvi dəstəkdir, mənəvi dayaqdır və ruh yüksəkliyidir. Zarlı kəndinin, Quşlar kəndinin orta məktəbi, Anar müəllimin müəllimə öz təşəkkürümü bildirirəm ki, bizim üç şəhidimizin adına bir bu bulaqda çox zəhməti olanlara təşəkkürümü bildirirəm. Çox sağ olsun bu bulağa zəhmət çəkən Anar müəllim, onun təşkilatçıları, ora zəhmət çəkənlərin hamısına öz təşəkkürümü bildirirəm. Allah hamısına ömür versin, Allah hamısına can sağlığı versin. Canını vətən yolunda fəda edən şəhidlərimiz, tarix sizi heç bir zaman unutmayacaq. Gənc nəsillər həmişə sizi fəxr və qürur hissi ilə xatırlayacaq. Cəmilə Nəsirqızı, Aqil Azəri, Ayşə Məmmədli, Dünya TV.